Bilirsin, bu məktubu sənə yazmağa başlayanda dekabr ayının 31 idi. Sənsiz gələn ilk bayram. Bütün dünya yeni ili qarşılayırdı. 2015-ci ili. Mənim üçün isə həyat 2014-cü ilin 20 dekabrında gecə saat 3-də durduğu yerdə. Mən təqvimin dəyişməsini istəmirdim. Elə bilirdim, təqvimin qopan səhifəsi ilə o gecə hamımızdan bir dəfəlik qopub gedəcəksə. O gecə, yeni il gecəsi, həyatımda ilk dəfə idi, mənə heç kim təbrik eləmədi. Əvəzində dözümlü olmaq istədilər. Ölümün qaçılması imkansız, acı bir həqiqət olduğunu hər kəs bacardığı, bildiyi kimi mənə anlatmaqla təlqin etməyə çalışdı. Mənə təskin olmaq üçün min bir örnək gətirdilər. Uşaq kimi gözümün yaşını sildilər, başımı tuvarladılar. Ana itkisinin çox ağır olduğunu dedilər. Amma bilmədilər ki, mənim sonsuz kədərimin səbəbi tək ana itkisi deyildi. Mən dostumuz Elçin İskəndərzadənin dediyi kimi müstəsna qələm, müstəsna poeziya, müstəsna məntiq, düşüncə, ən əsası müstəsna insan itirmişdi. Bütün bu keyfiyyətlər özündə birləşdirənlərə dahi deyirlər adətən. Bunu da deyirlər ki, əsrinin yetimləridir dahilər. Bax, elə mən də sənin yetimliyini ağlayırdım. Üsyan edirdim. Nəzərinin başında